Nuray xan məktəbə getdi. Xanımlar, mən artıq tərəvəzimi, lobyamı təmizlədim. Kartoşkanı təmizlədim və fikrimi dəyişdim. Bugün maşın gəldi deyə bu tərəvəzləri aldım deyə bunları hazırlayacağam. Lobyanı da bişirəcəm, badımcanı da bişirəcəm. Düzdür, uşaqlar elə çox da bəyənmirlər. Necə yəni bəyənmirlər? Təzə bişəndə bir dəfə yeyirlər. Sonrası artıq özümə qalır. Rəvanla mən çox xoşlayırıq. Xanımlar, isidirik, yeyirik. Kök də var evdə. Badımcana bunu da əlavə edəcəm. Maşından aldığım başqa, amma xalacinkdə də pomidor var idi. Elə bunu çıxartdım. Axşam yoldaşım almışdı. Bizdə pomidor çox yeyilir. Səhər, axşam elə alırıq. Mən maşından alıram. Yoldaşım da özü gələndə alır, gətirir. Bunlar daha yumuşaqdır. Həm rəngi qırmızıdır. Yeməyə bunlardan vuracam. Elə biraz da kartof soydum. Həm badımcana, həm lobiya. Belə. İndi soğan da gətirim yenə həyətdən. Soğan da soyum. Bu da kofemin çaşqasıdır. Bunu da götürüm. Dünən axşam Cəsur atasın dedi, ayata toyuq al gətir, xahiş edirəm. İstədim bugün bu toyuğu pişirim. Çox istəyirlər. Amma daha tərəvəzlər var deyə pişirməyəcəm. İndi bunu qoyuram soyuducuya. Mərcandır. 1 kilo 275 qramdır. 7 man 89 qəpik. Da bunu pişirməyəcəm. Qaytarım buzluğa. Artıq kartoşkanı soydum. Baxın, əllərim qapqara oldu. Hələ badımcanı soysam, va pişir. Yay oldu, əllərimiz qapqara olur badımcanı soymaqdan. Hə, belə. Bunu da qoyuram buzluğa. Badımcana lobyanı pişirəcəm. Bunu da qaytaraq yerinə. Belə. İndi bunu yuyum, doğrayım. Birinci bunu pişirim. Sonra da badımcanı pişirəcəm. Biber də çıxardım. Hə, biber də çıxartmamışam soyuducudan. Da bugünə bu yeməklər olsun. Cəsurumun sevimli toyuğunu sabah pişirərim, yiyər. Belə istəmirəm tərəvəzlər soyuducuda çox qalsın. Məndə elə bir xasiyyətdir. Tərəvəzi alan kimi istəyirəm pişirim. Da bunları pişirim. Həm hazır yeməyim də olsun. Sabaha da qalsın. Sabah da toyuğu pişirərəm. Qızardaram. Qoy Cəsur istədiyi kimi pişirərəm, yiyər sabah onu. Xanımlar, mən burada kartoşka ilə soğanı birinci qovurdum qazanın dibində. Lobyanı doğrayana kimi ilə əməlli qovuruldu kartoşka, qızardı da hətta. Sonra lobyasını əlavə etdim, ilə qarışdırmışam. Hər dəfə bir cür hazırlayıram. Özümdən fokus da çıxardıram. Yaxşı da kartoşka təzə kartoşka da özündən əzildi. Biz belə əzləndə xoşlayırıq. İndi pomidorunu da əlavə edim. Pomidorda qabıqlı əlavə edirəm. Çünki xanımlar, sınamışam, anam da deyib ki, yəni pomidoru qabıqlı edəndə, istifadə edəndə yeməkdə pomidorun qırmızı rəngi daha yaxşı çıxır. Nəinki qabığını soyub istifadə edəndə. Yəni, rəngi qabığındadır. Nə bilim, belə düşünürəm. Ona görə qabığı indi əlavə edirəm. Amma bəzən olur, soyduğum hallarda olur. Amma indi hələ ki, təzədir deyə qabıqla əlavə edirəm. Duz da əlavə edim. Baxın, bir qab alçaydı. Bunun hamısını Cəsur yedi. Sonda götürdüm, bura qoydum ki, bəsdir, çox yemədə ziyan olar. Gəldi, yenə nərbəki qoydu, burada da durdu. Nə qədər yedi, getdi. İdmana getdi Cəsur. Duz qabı da azalıb, gerək duz tökəm içində. Biraz da su vurum. Amma suyu da pişəcək, yəni çəkiləcək də suyu. Və badımcanı soyum. Şəbə burada yavaş-yavaş pişsin. Badımcana kartof soğan var.
Bunları da soyum, təmizləyim. Badımcanı duza qoymaq istəmirəm. Baxaram da, soyanda içinə tərdi. Biraz pomidor götürüm, qalanı da yuyum, soyducuya qoyum. Biz də pomidoru əsasən də rəvan meyvə kimi yeri ilə xoşdur ki, doğruyuram. Xeyirdir də. Pomidor biz çox alırıq, çox istifadə olunur. Bizdə uşaqlar meyvə kimi yeyirlər, pomidoru da, xiyarı da. Bunu da soyum, kökü də təmizləyim. Belə. Hava da çox istidir. Çox. Bu da lobyam artıq hazır demək olar. Sadəcə olaraq badımcanın deyil, tərəvəzlərini doğrayana qədər biraz da qaynasın, suyu azalsın. Sizləri bilmirəm, xanımlar, mən o qədər xoşlayıram lobyanı. Bax, indi bunun bişmiş ətri var, evdə iyi ilə gözəldir. Amma göyərtim olmayacaq, nə badımcan üçün, nə lobya üçün evdə yoxdur göyərtim. Cəsur da getdi idmana da, aldıra bilmədim ona da. Yoldaşıma deyərəm, axşam alar. İstəsələr yeməyin üzərinə əlavə edərəm, istəməsələr yox. Yəni, mənim üçün fərq etmir, amma olsa təbii ki, daha yaxşı olardı. Hələ başqa. İndi isə, bu da badımcanın kartuşkasını, soğanın kökünü doğrayım. Pomidordu, bunları yudum, bunlar hazır, təmizdir. Badımcanı da belə soydum, duza qoymayacağım. Bunu da yığım, götürüm qabığını. Belə, indi badımcanı da tərəvəzlərini doğrayım, buna hazır qoyum. Artıq doğrayandan sonra bunu ocağa qoyacağım, lobyanı götürəcəm. Artıq lobya hazırdır demək olar. Belə mənim gözəl bacılarım, mənim ən sevdiyim yeməklər bunlardır. Yayda çox tez-tez hazırlayıram. Çünki çox sevirəm mən, özüm. Yəni evdəkilər hamısı yox, mən. Bir də ya başqa çox sevir. Yəni belə çörəklə də yox, yəni indi biraz pəhriz sayağı yeməklər yerim. Yəni çörəksiz yeyirik ya başqa ilə. Lobyanı götürdüm artıq. Lobyanı hazır. İndi də badımcanı qoyuram pişməyə. Bu da soğandır, kartuşkadır, kökdür. Bunlar qovrulana qədər badımcanı yudum. İndi badımcanı doğrayıram. Bunlar biraz qovrulsun. Sonra badımcanı əlavə edəcəm. Pomidorunu da doğrayım. Soyuducuya baxdım, mən düşünürdüm, xanımlar, yaşıl biber evdə var idi, amma yoxdur. Qutarıq. Uşaqlar xoşduyurlar, eləcə yiyiblər. Mən də düşünürəm ki, evdə var. Amma heç istəsəm də, belə maşında yox idi ki, alam. Olsa da belə almayacaqdım, düşünürdüm ki, evdə var. Amma yox imiş, ilk dəfədir mən badımcanı bibərsiz hazırlayıram. Və bunu göstərmək istəyirdim, xanımlar, baxın, necə gözəl badımcandır. İçəridə yoxdur, heç duza qoymağa ehtiyac da yoxdur, yəni acılığı yoxdur, yaxşı badımcandır. Bizdə deyilir, yəni göbələk kimdir, yəni tərtəmizdir, heç bir dənə çərtəyi yoxdur, baxın. İndi bunu belə qaralmamış, əlavə edəcəm bura. Ay can, yəqqa. Yəni pişəndə bu azalacaq. Azalanda da pomidorunu əlavə edəcəm, hələ biraz qovrulsun. Kırışkasını börtək. Badımcanım da hazır oldu. Qazını azaltdım ki yanıb yapışmasın. Baxın, bu cür gözəl pişdi. Artıq söndürmək də olar. Vallahi mağazindən alınan broiler toyuğundan 1000 dəfə bu yeməklər xeyirlidir, faydalıdır. Belə. Rəvana lobya qoyum. Lobya istəyər rəvan. Badımcandan çox lobya istəyər. Belə xanımlar, bu da mənim yeməklərim. Göz haqqınızda halal edin mənim əziz bacılarım. Düzdür, elə bir qeyri-adi yemək deyil, amma
Həm tez başa gələn, həm xeyirli, faydalı yeməklərdir. Oturam. Dittik. Çittik. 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 Heyvanın Gülafət xalası xalça sezonunu açıq elan elədi. Revan köməyə gəldi Gülü. Bax, oraları dağıtdı. Can. Dur, kömək elə də xalıya, tənbəl. Mənə eləmirsən, eləmirsən. Dur, xalıya kömək elə. Yaxşı, yaxşı, gedək, gedək. Gedək. Get uşaqlar çağır gəlsin də həftə oynasınlar. Buradan çağır gəlsinlər. Yay qapısını Rav çıxartdı. Qoy quraşdırsın. Rav süpürgəni bak, mənə ver oradan. Yerinə qoyun. Atası yusun, Revanın qapısını qoysun. İstidir, bu yaman istidir. Pəncərlər açmışdım, amma qapıya ehtiyac var idi ki, skvazinyak olsun. Bunların aşağıki butaqlarını qopartdım, baxın xanımlar ki, boya versin. Hamısını. Revanın gülləri. Rapşlandı, biraz xalçanın üstünə tut. Biraz ora tut. Diva nə qubanılıyorum? Revan ləbil müdürdür, siz də onun işçilərisiniz. Hərə biz bir iş görürsün. Revanın sözünə yaxşı baxın. Hərə baş. Dinən da. İşi də qurban olum. A kişi qırıqı. Yaxşıdır, yaxşıdır. Ayra, qoy sürtsün hələ yaxalamır. Yox, yox, yaxalamır. Burası biraz su vurmaq lazım idi ki, köbülənsin. Nədir? Sabah 6-cı, 5-ci gün bu gündür. Elə gün. Bağlayın suyu hələlik. Hə, bağlayın. Sən işində ol. Biz gidək oturaq. Görək Gülafət xala təmiz yüyə bilir Rəvan. Gəl oturaq burada tam. Görək atan gəlib qapısını düzəldir. Ay Rəvan. Yenə qurban olun. Baba Rofiliyə. Nuray, oradasan. Bura gəl. Yeməvi idi. Git çayniki tök, içində nə varsa su. Təzdən doldur. İçində varsa da tök yapsın, onda olmaz içmək. Bu da Nurkam, bu Nurkamı da çəkim. O qədər gülafətdir ki, məni çəkmə. Ona görə daha qızımı da çəkmirəm. Hə, git çayniki boşaltmama, sənə qurban. Doldur, filtrdə nə su varsa tök, qoy qaynasın. Dəm çaynikində yaxala. Özüm gəlib dəmləyərəm, yaxşı? Yaxşı. Girin. Dünən əslində vlog çəkdim, xanımlar. Amma hələ onu montaj etməmişəm. Bugün nəsə sevincə yoldum, Gülafət. Lobi ilə badımcanı gördüm. O qədər hələ sevimli yeməyimdir. Götürdüm, onu da çəkdim. Bugün də çəkiliş etdim. Əslində, montaj edib dünənkini paylaşmaqdansa, hələ bugün də çəkiliş etdim. Gülafət bacım da gəldi xalçasını, dedim, gəl bizdə yox. Bunu da belə çəkirəm, bilmirəm nə uzunluqda alınar bu videoda. Çalışaram, bugün bunu montaj edim, paylaşam. Saat 10-a qədər hazır olsa paylaşaram. Dünən də çəkdiyimin, inşallah onu da hazırlasam, bəlkə bazar günü paylaşaram. Bir-bir yumaq yaxşıdır Gülafət, bir günə ikisini üçün yuya bilməzsən. Mən hələ yox. Birinci bizdə Gülafət həmişə başlayır. Bu il gecikmisən Gülü əslində.
May ayında yağışlar oldu. Hava yaxşı olmadı. Mən hardasa iyunun 15-dən sonra başlayaram yumağa. Birinci evdən hamısını çıxardıram. Sonra hər axşam ya birini, ikisini Rauf işdən gəldikcə. Mən Rauf'a yudurduram. Yaxşı da vaxt kömək olmuş. Mən kömək edir. Rauf kömək edir. Cəsur daha keçən eləmədi kömək. Ondan qabaq eləmişdi. Cəsur balacı olanda kömək edirdi. Xoşu gəlirdi su ilə oynamaqdan. Keçən eləmədi kömək. Daha böyüyük ki, lafət. Rəvan, dur sən kömək elə. Sən kömək, nə var sənin sumkanın içində Rəvan? Kolaskasında nə var Rəvanın? Ay Allah, nə qurban olum. Nurayın qoyduğu çay nə olar, ay Gülafət? Raf deyir, Feridən başqa bir dənə qaf şampunu var deyir, göyrəkdədir Baçoku, yəqin onun böyükləridir, elə olar? Dedi, ondan alaram, deyirlər, o yaxşıdır, ondan. Göyrək də hasından alır. İndi Nuray sənin üçün dən çay gətirsin, xalası yoruldu. Yaxşı edirsən. Sənə qurbandır hər şey. Hər ya başqa? Rəvan, necə qiymətləndirirsən? Xala yaxşı yudur, Rəvan. Ay, Rəvan. Ay, sənə qurban olun. Nuray, Raftı, çay süzək. Dağlara çay verməyəcəm. Dağlar xalça yumadı ki, Rəvan da yumadı. Dağlarla Rəvana çay düşmür. Siz əziyyət çəkibsiniz, biriniz məktəbdən gəlibsiniz, biriniz divdə dərs eləyirdiniz. Üstünə töklər Nuray, bir yuxarı durun, çaşqa şey eləyər. Çevirlər, düzə töklər, yanarsız. Nəbəsin altı bir az qaranlıq kimidir, bura yaxşıdır, hə, Gülü? Hə, bura yaxşıdır. Gəl otur, Gülü. Mürəbbə gətirmədim, istəyirsin, mürəbbə. Elə konfet. Özüm nə istəyirəm, onu gətirdim. Ben içiyorum. Sağ ol kurbanım. Ne deyirsən dağlar? Ben içiyorum. Kaynarda kurbanma açıyorum. Ne deyir? İçir. Töküm nerdeki? Oy, hala ne geçeyin töktü ay dağlar. Kapet. Kapet istiysen kapet. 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 Seni hala kurban. Əsl aşıq məclisidir Rəvanın mahnıları. Ay Rəva, sənin mahnılarına qulaq asırıq. Ay Rəva. Rəvan qucumda oturdu, iyi xalalar. Rəva mamasını istədi. Limonlara bax, o ki də limon var orada çay içir. Gülürlər. Dağlar nə yaxşı, əsl diyet o deyə, konfetsiz atı içir. Niyə konfet yemirsən dağlar, utandın, nədən? Sünür qurba. Bayaq gördün, Nuray gəlində fikir verdin basınuşqasını. Get-get xala baxsın. Abşi krasovqalarını da yumaq lazım idi, Nuray. Oy, ay Rəvan, sənin aşıqların bizi öldürdü. Şeyə qurban olum, ne gülür. Sən də izvi çəkəcəm, baxsın, nə təri gülürsən sən aşıqlara. Bu yana gətirdə. Burada baxsın. Hara baxsın? Sağ ola xalasın. Əllərini yu. Amin. Cəsura da ağ rəngində gətirdi.
Rıq qəşəng. Qalsın içə də, nədir? Bir hər paltarıma, hər koftama uyğun ayata gətir. Özdə aldı imi, deyir, gətir. Divana baxın. Aşıqlara nə qulaq asır? Yuxun gəlir mənim həyatım? Dikdur. Yuxun gəlir. Aşıq babalar nə oxuyur orada sənə? Ha, tam. Revan. Aşıq Revan. Revan Gedəbəyli. Yox, Revan Biləcərli. Haralısan Revan sən? Qaraçıxurlu. Suraxanlı. Bu nömə qurbanım. Haralısan sən? Qaraçıxur bəcə. Suraxanlı rayonu. Qəsəbəsidir. Ha. Suraxanlı rayonu Qaraçıxur qəsəbəsi. Şevana qurbanım. Cəsur da Sabunçu rayonu. Bakı Xanlıq qəsəbəsində dünyaya gəlib. Bu da Nuray Binəqədi rayonunun Biləcərli qəsəbəsində. Nuray Biləcərlidir. Biləcərli qızı. O, qutardı aşıq. Aşıq qutardı. Var ya. Revan, çay içirsən atan. İçək, çay, çay. Bax, açdı xala sənin üçün. Revan aşıqlara qulaq asır. Görürsünüz. Əl getdi, ayaq getdi. Of, sevinir bal. Neçədən 5 aldın bu dedi? Bir dənə. Bir dənə. Aldı, sən 5-i. Sən 5-i. Siz yazırsınız mı da? Sınmaq. Olsunuz bu günlərdə, yazırsınız. Hə, bu günün mutlaka. Siz nə dən yazdırsınız? Bu günlərdə. Biz bugün yazmadık, dünən yazdı. Hayat bilgisinden, kesebi ve kesebi yazdı. Bu da Azərbaycan. Kocam informatikadan yazdınız mı? Kesebi yazdı. Kesebi'nin kıymetini bildiğin. Geçer misin? 90 bak. Sen de mutlaka. Bir şey demin görüyorum mutlaka. Yazmışsınız mı? Bu dersini yapmak üzere. Şu an şu tarihte yazdım. Revan biz de yazmışız. Haydi yavaş. Sen de yazmışsın. Haydi yavaş. Müellim dedi. Rahat müellim niye gelmemiş bunu? Nasıl dersin birinci geçtiniz? Öyle birinci sınıf geçtik. Fakültet bilmiyorum. Sen de ne kadar? Siz ne de yazdınız? Hiç oldu. Bizim kıymetler de bilmiyorlar ama bu günleri üstöp şu tarihlerini yazdık. Üstöre'den. Üstöp. Zalanlarında keçin etkiler. Hapşı kurtardı sen testlerin, sumatiflerin. Kurtardı. Ben kere kurtardım. Sizden neçəsi durur? Önden asılamda durur. Kiçikləri yazmışsınız, böyüklər durur. Gür dağlar nə ağıllı uşaqdır, gül öz aramızsın. Misal üçün 10 yaşında olan uşaq bu dəqiqə dağıtmalıdır hər yeri, kaçmalıdır. Ne ağıllıdır balam? Ne ağıllıdır balam? Otur bir. Məlimi də tərbiyyədə. İndi o yerinə başqa uşaq olsa, orada bir dənə ala ola qoymazdı, yov tökmüşdü. Yov, bunlar bir də şey. Ağıllıdır da mənim balam. Bir dənə söz deyib da, anasına da, müəlliməsinə də ki, xəttimi düzəldəcəm deyək, qəşək yazacaq. Çayında qəşək ətir var, bacı. Qəşək ət çayda, rasiskidir. Qəşək çayda. Dağlar xoşva gəldi çay. Sən hər şeyi bəyənməzsən, cəsur qaqan kimi. Xoşladı, sağ olun. Həm palazımızı yuduq, həm çayımızı içdik. O evin adamısan, o nə deməkdir? Həmiş açıq, şartlıqları açıq. Amin, cümləmizin. Nə fərqi var sənin, açıqdan, mənim? Açıqdan, dostluqdan. Süz, mənə də birini süz, özü və də gülüm. Özümə kiliçim. Üçüncüyə tökərəm bir də. Hə, tökərsən, ya başqa da sıraq. Düşmürsən ki? Yox, nə qurban olum. Nənən gecə bizi də xalan vloqunda izləyərlər. Sizlərlə bilərini. Hə, izləsinlər, hə. Gedəcəksiniz də siz gülü. Məktəb buraxılsın. İndi isə gəlin hamılıqca sağ olaşaq. Uşaqlar sağ ol eləyin. Sağ olun. Revoyska, sən də sağ ol elə atam. Burada vlogumuzu sonlandıraq. İnşallah ki, bir daha yeni vloglarda görüşərik. Özünüzə yaxşı baxın. Allaha əmanət olun. Revanın aşıq mahnıları ilə sizinlə sağ olaşırıq. Hələlik elə nurum. Duyurum hələlik elə. Bu şey də qurdu. Çalma qalıbdır. Çalma qalıbdır. Aman, asılıram qalıbdır. Olmaz. Bak bu işi. Mən
Bunlar bulvardadırlar. Topunu sana Nurka top. Mən çıx. Haratmısan?